Bunların bircə dənə yeganə məqsədi oldu ki, bu xalq küçələrə tökülsün, dövlətə qarşı çıxsın. Dövlət başçısına mən dəfələrlə televiziya kanallarına müraciət eləmişəm. Bunlar xəyanətkar adamlardır. 345 bu binada ama icra hakimiyyəti burada marağı var. Bu Rauf Əliyevi müdafiə eləyir. Bunun da burada böyük bir cinayət məsələsi var. Baxın siz ki 17-18-ci mərtəbəli bina heç bir sənədi, hüquqi əsası olmadan tikilib. Dərindən gedib yoxlasanız icra hakimiyyətinin nümayəndələrinin orada marağı var. Ona görə də Rauf Əliyevi müdafiə bu binada olanlar əksəriyyəti akademiyanın nüfuzlu alimləridir, tanınmış adamlardır, həyatını elmə sərf eləyən adamlardır. Ancaq bugün elə vəziyyətə gəlib çıxıb ki, elm adamları adı, üzr istəyirəm, peşə məktəbinin müəllimi səviyyəsindən də aşağı səviyyədə saxlayırlar. Ona görə də Azərbaycan aliminə belə hörmətsizlik eləyirlər. Və buna görə də, mən yenə də deyirəm, ölkə başçısı İlham Əliyevə dəfələrlə müraciət eləmişəm, bir də təkrar edirəm. Cənab Prezident, sağ olun ki, 44 gündə o qədər torpağı qaytardın. Amma nəyə görə 7 ildir mənim qanunu, heç bir hüquqi əsasım olan Kubçalı evimi söküb atıblar, heç bir hüquqi əsas olmadan və məni 7-ci ildir küçələrdə qalmağa vadar edirlər. Bunun arxasında dayanan kimdir, hansı şərəfsiz məmurdur, hansı ləyaqətsiz adamdır ki, çıxsın ortalığına, bircədən ona sadəcə deyirəm, küfürüm sənin sifətüvə, sən Azərbaycan xalqının alimini ləyaqətsiz vəziyyətə salıbsan. Rauf Əliyev indi burada sadəcə olaraq, bax, bu yığılan adamların içərisində əksəriyyətindən 120-150 minə qədər pul alıb və bunların bir evi ən azı 4-5 adama satıbdır. Və nə utanır, nə qızarır, nə çifət eləyir. Dəvələrlə baxıq, giriş qapısı oradır. Bir nəfər də olsun o qapıdan içəri girə bilmir. Arxa qapıdan gizlicə gəlib girirlər. Deməli, bu adam təmiz olsa, ləyaqətli olsa, kişi kimi çıxar ortalığa, deyər ki, mən kişiyəm. 4 ay bundan qabaq, Səda TV-də mən çıxış eləyəndə, açıq, yarım saatdir çıxışda, gəldi ki, qurban olum, sağdan da məni vururlar, soldan da məni vururlar. Kişi kimi sizə söz deyirəm, mənə 15 milyon pul verməlidirlər, mən bu binanı tikib başa çatdıracam. Kişi kimi sənə söz verirəm və həmin yerdə də əksəriyyət neçə nəfər nümayəndələr vardı. Onların yanında mən bu sözü qəbul elədim, dedim, bax, qələmi qoyuram yerə, kişi sənsə, mən sənə sözü əməl elədiyi görəcəm. Artıq üstündən 6 aydır keçir. Bunun kişiliyi sən demə dırnaq arası kişiymiş. Belə bölünləri, dırnaq arası kişilər nəinki burada yuxarı elitada oturan adamlardır. Onların hamısı nakişidir bu xalqı küçələrə tökülür. Xalq bu dövləti də sevir, torpağı da sevir, lazım olanda canından da keçir. Burada prezidentin arxasında dayanırlar. Amma niyə yuxarıda dayananlar buna laqeyd, biganə edilər, mən başa düşə bilmirəm. Niyə mən Azərbaycan alimi, öz elmi işimi atıb, bugünləri küçəyə gəlib bu cəmaatın içərisində dayanıb, dövlətə müraciət eləməliyəm. Dövlət məmurunun vəzifəsi nədir? Qanuna əməl eləmək. Ölkənin, vətəndaşın qeydinə qalmaq, vətəndaşın özünü ələ salan məmuru varsa, niyə bir qəribə bir xüsusiyyəti dediyim, bütün icra başçıları yer dağıdır, məmurlar, nazirlər yer dağıdır, vəzifədən gedəndən sonra əmlaklarının siyahı qoyulur. Bəs bunu əvvəldən insanın hüquq mühafizə orqanlarının haradadır, niyə baxmır? Əmin qanun hüquq mühafizə orqanı baxmış olsaydı, mən 7 il bu binada küçədə üçüncü evdir mən dəyişirəm. Təsəvvür elə ki, mənim alimin qazancı nədir? Kitablardır. Mən hələ də o kitabları qutulardan açmamışam ki, bugünlər mən qayıdacam, sabah qayıdacam. 7-ci ildir, mən anlaya bilmirəm. Bir il 8 aya istifadəyə verməliydin. İndi deyirlər ki, icra hakimiyyəti deyir ki, gedin məhkəməyə verin. Mən bu evimi sökəndə, Kubçalı evində, mən yaşayırdım burada. Sən mənim evimi məhkəmə ilə gəlib söktün ki, İbrahim Mehdi kimi yarafsız, şərəfsiz, alçaq adam gəldi sinəsin qabağa verdi ki, mən sizə söz verirəm. İndi haradadır o? Bu adam Almaniyada qaçıb vill oğlunun yanında villalarında yaşayır. Haram olsun Azərbaycan çörəyi sənə. Ləyaqətsiz, şərəfsiz və bir qeyrət adamların ucubatından biz bugünə qalmışıq. Məni yandıran odur ki,
bu yığılan adamlar hamısı deyir, aşım benden ötdü, sənə keçdi, səndən ötdü, ona keçdi. Bir benden, səndən keçir də keçir, bak, yedinci ilə gəlib çıxmışam. Hamı oturub evində deyir ki, aylıq kirayə haqqımı versin. Biz kirayə haqqımı almağına yadlayırıq. Mən niyə evimdə yaşamayayım, gedib onun kündündə yaşamalıyam. Artıq bu binada yaşayanların ən azı 7 nəfər ailə başçısı ölübdür. Dünyasını dəyişib. Onun məsuliyyətləri sabahları o evə köçəndə onlara razı olmayacaq. Ölkə başçısı, dəfələrlə sizə müraciət edirəm. Bunların yeganə məqsədi odur ki, xalq sənə qarşı qalxsın, küçələrə tökülsün. Qazaxıstan hadisələrində bu cür xəyanətkarlar elədilər və nəticədə xarici düşmənlər o torpağa soxuldu. Bugünləri Azərbaycanda Azərbaycan xalqının 44 günlük qələbəsini qəbul eləməyən ləyaqətsiz, şərəfsiz adamlar var. Və həmin şərəfsiz adamların əlaltılarından biri deyilər Rauf Əliyev kimi alçaqdır ki, bax bu oyunlara xalqın. Məlim, bu Rauf Əliyevi son vaxtlar nə zaman görmüş axırınızda? Mən onu təxminən 6 ay bundan qabaq görmüşəm. Səda TV-yə gəlmişdi, bir orada xahiş elətdirirdi ki, xahiş eləyirəm. Qələmi yerə qoy, mən sizə kişi kimi söz verirəm. Burada ona görə da bu binanın vəziyyəti bugün vəziyyətə düşüb ki, hərəni 2 kvadratdan 3 kvadratdan alladır və həmin adamlar üzü kölgəlidir. Ona görə da bu bina bu vəziyyətə düşüb. Çiliyi çatır gəlsin desək ki, mən sənə 5 kvadrat artıq vermişəm, sən üzü kölgəlisən. 3 dəfə, 4 dəfə məni tinə çəkiblər, nə istəyirsən sənə verirəm. Mənə o lazım deyil. Bu yığıb dağıdanlar o torpağın altına gedəndə kişi kimi getsin heç olmasa. Sabahları cəmaatın üzünə çıxmağa kişi olsun. İnsanın əgər mala, dövlətə allanırsa mən o adamı ləyaqətsiz hesab edirəm. Və hazırdan səbəb göstərirlər, bax bu binanın bitməməsindən bağlı. Bunun bitməməsinin səbəbi odur ki, birinci bunun maliyyə imkanı yoxdur. Yalandan alladır ki, buradan gələcək oradan. Bu adamdan alır, pulu ona verir, 3 dənə daşı onun üstünə qoyur, səhər-səhər gün orta gəlib götürürsa və görüntü yaradır. Bu adamın imkanı yoxdur. Gəlin açıq deyək, dövlətin özünü yerli nümayəndəsi icra hakimiyyəti olsun, mənə xatirinə də yuxarılara alladır. Dəfələrlə yazılmış məktubları ittibatlıya salırlar, bilə-bilə ört basır eləyirlər. Bu belədir.